Deməli, Bakı Ali Neft Məktəbində 5-ci beynəlxalq elmi konfransların açılışı olub, dostlar. Bakı Ali Neft Məktəbində tələbə və gənc tədqiqatçıların 5-ci beynəlxalq elmi konfranslarının açılışı olub. Ümummilli lider Heydər Əliyevin anadan olmasının 101 illiyinə həsr olunan tədbirdə çıxış edən Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov elmi konfransların 5 ildir beynəlxalq səviyyədə təşkil edildiyini, bu ilki konfransda bir sıra yeniliklər həyata keçirildiyini, keyfiyyətinə, miqyasına, o cümlətən də beynəlxalq universitetləri əhatə etməsinə görə seçildiyini qeyd edib. Bildirib ki, bu ilki konfranslara ümumilikdə 517 tezis göndərilib, onlardan 384-ü qəbul edilib. Göndərilən tezislərin 58-i 6 ölkənin 7 təhsil müəssisəsindən olub. Ümumilikdə isə 55 müəssisədən tezis daxil olub. Elmar Qasım gənc alimlərin yetişdirilməsi, onlara dəstək göstərilməsinin Bakı Ali Neft Məktəbinin önəmli missiyalarından olduğunu və konfransların Azərbaycanda gənclərin elmi tədqiqat işlərinə yönəlməsi üçün böyük töhfə verdiyini də vurğulayıb. Çıxış edənlər qeyd edib ki, elmi konfransların gənclərin elmi tədqiqata marağının artması baxımından vacibliyini xüsusi olaraq qeyd ediblər.